Sabahınız xeyir olsun bir daha, hörmətli müəllimlər. Bugün bizim növbəti dərsimiz olacaq. Bugünkü dərsimiz ədəd məsələləri mövzusundan növbəti dərsimiz. Ağac və aralıqlar mövzusu olacaq. Ədəd məsələləri mövzusundan növbəti dərsimiz. Ağac və aralıqlar. Ağac və aralıqlarda biz nələri bilməliyik? Yazın. Birinci. Ara sayı. Əvvəlcə əsas anlayışlar nəsə tanış edeyim, sonra keçək qaydaları. Birinci ara sayı. İkinci. Ağac sayı. Çox rahat dərsdir, heç bir çətinlik olmayacaq. Ara sayı, ağac sayı. Üçüncü. Bir aranın uzunluğu. Tam uzunluk. Əsas baxın, bu anlayışlarla biz tanış olacağız. Yazın bu 4 dənə əsas anlayışları. Ara sayı, ağac sayı, bir aranın uzunluğu, tam uzunluk. Aha. İndi bunları yazırsa keçək birinci düsturumuza. Düsturumuz belədir. Ara sayı üstə gələk bir bərabərdir. Ağac sayı. İkinci düsturumuz. Ağac sayı minus bir bərabərdir. Ara sayı. İndi bu düsturlarımızı göstərək. Deyək ki, bunlar bizim ağaclarımızdır. Yol qırağında görürsünüz, bu 4 dənə ağac əkilib. Birinci ağac, ikinci ağac, üçüncü ağac və dördüncü ağac. Bu 4 dənə ağac əkilib. Bu 4 dənə ağacın görək, hörmətli müəllim, neçədən arası var? İndi ara sayılarına baxırıq. Bu bir ara. Bu iki ara. Və bu da üç ara. Bura oldu birinci ara. Bura oldu ikinci ara. Bura da oldu üçüncü ara. Deməli, yol kənarında əkilmiş 4 dənə ağacın 3 dənə arası var. Əgər biz 5 dənə ağac olsaydı 4 arası olacaqdı. 10 dənə ağac olsaydı 9 arası olacaqdı. Yəni ağac sayından 1 çıxıb ara sayını tapırıq. Və əksinə ara sayının üzərinə 1 əlavə edib ağac sayını tapırıq.
Birinci və ikinci cüsturumuz bax bu şəkil ifadə edir. Şəkili çəkin və cüsturlarımızda yazın. Aydın oldu hörmətli müəllimlər. Bəli, bəli. 41 bərabərdə ara sayı. Bəli. Birinci və ikinci cüstur eyni mahiyyə kəsb edir. Birində ara sayın verəndə ağac sayın soruşur. Birində ağac sayın verəndə ara sayın soruşur. Yəni bir-birindən əks olan cüsturlardır. Dərsə yeni qoşulan müəllimlər var, hörmətli müəllimlər. Kimlərsə yeni qoşulan var? Bəyəxçi müəllimlər deyil. Yazın, bunları yazın. Hamı yazsın düsturlarımızı. İndi keçən növbəti düsturlarımıza. Bu iki dənə düsturu silirəm. Növbəti düsturumuz hörmətli müəllimlər. Yazın. Üçüncü düstur. Ara sayı. Vurulsun. Bir aranın uzunluğu bərabərdir. Tam uzunluq. İndi hörmətli müəllimlər, görürsünüz yol kənarında bizim 4 dənə ağacımız var. Bu 4 dənə ağacın 3 dənə arası var. Yazıq. Yazıram 4 ağac bərabərdir 3 ara. Tutalım ki bu bir aranın da uzunluğu deyək ki olsun məsələn 5 metr. Bu bir aranın uzunluğu burada 5 metrdir. Onda məlum məsələdir ki burada 5 metr olacaq. Eyni aralıqlarla əkilib ağaclar. Burada olacaq 5 metr. Deməli bir ara oldu 5 metr. Onda bu yolun uzunluğu nəyə bərabər olar? Hörmətli müəllimlər, yolun uzunluğu nəyə bərabər olar? Bəli. İzah eləyəcəm, yəni təkrar izah eləyəcəm. Bəli, 3x15 metr. Deməli, müəlliməm, yol kənarında 4 dənə ağac basdırılıb. 4 dənə ağacın 3 dənə arası var, yazdıq. 3 dənə ara. Bir aranın uzunluğu da 5 metrdir, gördüyümüz kimi. Onda yolun uzunluğu nəyə bərabər olar? Dediyimiz kimi yolun uzunluğu düsturumuzu yazdıq. Üçüncü düstura baxın. Aranın sayını vurursunuz bir aranın uzunluğuna. Alırıq yolun tam uzunluğu. Deməli, bizim oldu 3 dənə aramız, bir aranın da uzunluğu 5 metrdir. Onda yolun uzunluğu nə qədər olar? 3x5, 15 metr. Deməli, yolumuzun uzunluğu 15 metrdir. Aydındır. Şəkil çəkin, düsturu yazın. Bitirən kimi deyin, keçək növbəti qaydamıza. Bitirən də deyin.
Bu üçüncü düsturumuzu silək siz yazana kimi. Yazaq dördüncü düstur. Dördüncü düsturumuz tam uzunluğu bölürsüz. Ara sayını. Ara sayını beraber olur. Bir aralığın uzunluğu. Bu oldu dördüncü düsturumuz. Beşinci düsturumuz. Tam uzunluğu bölürsüz. Bir aranın uzunluğuna o da beraber olur. Ara say. Bak bu 4 ile 5 eyni bir düsturdur. Tam uzunluğu aranın sayına böləndə bir tane aranın uzunluğunu tapırsınız. Tam uzunluğu aranın uzunluğuna böləndə ara sayını tapırsınız. Bu şəkli çəkdiniz, yazdınız şəkli. Hörmətli müəllimə, şəkli yazdınız. İndi hörmətli müəllimlər, bizə deyir ki, məsələn, bizim yolun uzunluğu 30 metrdir. Yol kənarında da 4 dənə ağac var. Və bizdən soruşur ki, bir dənə aranın uzunluğu nə qədərdir? Deməli, bax, bütöv, bax, bu yolun uzunluğu verib bizə 30 metr. Yol kənarında da görsün 4 dənə ağac bastırılıb. Bizdən bir dənə aranın uzunluğunu soruşar. Biz nə edəməliyik? Bir dənə aranın uzunluğunu tapmaq üçün nə edirdik? Yolun tam uzunluğunu bölürdük ara sayını. Amma bizdə ara sayı verməyib. Ağacların sayını verib. Görsün 4 dənə ağac var. 4 dənə ağac varsa neçə dənə aramız var? 3 aramız var. Bəli. 3 dənə aramız var. Bəli. 30 metrlə yolumuzun uzunluğunu, bəli, bölürsüz ara sayını 3-ə. Deməli, bir dənə aranın uzunluğu nə qədər olur? 10 metr bölək ara. Bu o deməkdir ki, yəni 10 metr bölək ara, yəni bir dənə aranın uzunluğu 10 metrdir. Aydın oldu? Bu şəkli çəkin. Və yaxud da ki, bizə belə verə bilər. Yolun uzunluğunu verəcək və bizə verəcək bir dənə aranın uzunluğunu və bizdən soruşacaq neçə dənə ara var. Və yaxud da bizdən soruşacaq ki, yol kənarında neçə dənə ağac bastırılıb. İndi bunları yazın. Bu 4-cü, 5-ci düsturu silə bilərəm, hörmətli müəllimlər. Dördüncü, beşinci üstümüzü sildim. İndi məsələn, bizə bir məsələ verir. Deyir ki, məsəl üçün, yolun uzunluğu 60 metrdir. Bir dənə aranın uzunluğu da 6 metrdir. Və bizdən soruşur ki, yol kənarından neçə dənə ağac əkilib?
Necə tapardıq? Deməli, əvvəlcə ara sayını tapardıq. Yolun ümumi uzunluğunu bölərdik. Əvvəlcə ara sayını tapardıq. Eləyərdi 10 dənə ara. 10 dənə aramız varsa neçə dənə ağacımız var? 11 dənə ağacımız var. Qarışdırmayın. Baxın, ara sayının üzərində bir əlavə eləyəndə axı biz ağac sayını tapırdıq. Görürsünüz, 4 dənə ağacın 3 dənə arası var idi. Deməli 11 dənə ağacın 10 dənə arası olur. Aydındır? Başa düşdünüz müəllimlər? Bu şəkli silə bilərəm. Şəkli də silirəm. Yuxarıdakını da yazın siz. Axırıncı yazdığımı. İndi bunlara aid məsələlər işləyəcəyik. Növbəti qaydamızdan tanış olaq əvvəlcə. İndi hörmətli müəllimlər, növbəti qaydamız bu şəkildədir ki, bir var ki, məsəl üçün, yolun bir tərəfinə ağac əkirik. Yolun bir tərəfinə. Məsələn, bu bir yoldur. Burada biz ağaclar əkdik və yaxud da işıq dirəyi bastırdıq. Bu yolun bir tərəfidir. Bir də var ki, məsəl üçün, yoldur, parkdır. Biz bu parkın hər iki tərəfinə ağac əkirik. Məsələn, bura bir ağac əkirik. Məsələn, bura başqa bir ağac. Bura başqa bir ağac. Bura başqa bir ağac və s. Məsələ həllərində rast gələcəksiniz. Yolun bir tərəfinə əkilən ağac sayı və yolun iki tərəfinə əkilən ağac sayı. Bunlarla tanış olacaq indi. İndi yolun hər iki tərəfinə əkilən ağac sayına aid bir dənə nümunə çəkirəm sizə. Və bu ağacların əkildiyi hər birinin arasındakı məsafə də eynidir, hörmətli müəllimlər. Mən biraz ola bilər səliqəsi çəkdim, amma ara məsafəsinin hər birində eynidir. Qaydanı yazın, zəhmət olmasa. Sonra şəkil çəkin. Qaydanı yazaq bir dənə. Hamı yazır. Yuxarını silə bilərəm, yazız bunu yuxarını. Bir dənə qaydanı yazaq, zəhmət olmasa. Yazın. Yolun hər iki tərəfinə ağac əkilərsə, yolun hər iki tərəfinə ağac əkilərsə, bu ağac sayını ikiyə bölüb, bu ağac sayını ikiyə bölüb, yolun bir tərəfinə əkilmiş ağac sayını tapırıq. Bir də deyirəm, yolun hər iki tərəfində ağac əkilərsə, bu ağac sayını ikiyə bölüb, yolun bir tərəfində əkilmiş ağac sayını tapırıq. Yazdınız?
Daha sonra alınan cevaptan bir çıxmaqla alınan cevaptan bir çıxmaqla ağaclar arasındakı ara sayını tapırıq. Bir çıxmaqla ağaclar arasındakı ara sayını tapırıq. Daha sonra bu ara sayını daha sonra bu ara sayını bir aranın uzunluğuna bir aranın uzunluğuna vurmakla yolun uzunluğunu tapırıq. Daha sonra bu sayı bir aranın uzunluğuna vurmakla yolun uzunluğunu tapırıq. Aydın oluyor mətnəmlər. Başa düşdünüz? Qaydanı hamı yazdısa, indi diqqətlə baxaq mətnəmlər. Görürsünüz, yolun hər iki tərəfində 4 dənə burada, 4 dənə burada. Deməli, 8 dənə ağac əkilib yol kənarına. Yazaq. 8 dənə ağac yolun iki tərəfinə əkilib. Yolun iki tərəfinə. Və yolun bir tərəfinə onda neçə ağac əkiləcək? Yolun bir tərəfinə. Əvvəlcə onu tapırıq. 8-i bölürsüz 2-yə 4 ağac. Sual deyil hələ ki. Diqqətlə baxın. Görürsünüz, şəkildən danışıram. Şəkildə görürsünüz, yolun hər iki tərəfinə 8 dənə ağac əkilib. Yolun iki tərəfinə. Onda yolun bir tərəfə neçə ağac əkiləcək? 4 dənə. Yolun bir tərəfinə. Yazdıq. 8 bölək 2, 4 ağac. Bir dənə aranın uzunluğu da tutalım ki, bizə verir 2 metr. Onda burada 2 metrdir. Bu arada 2 metr olacaq. Bu arada 2 metr olacaq. Eyni zamanda bu arada 2 metrdir. Bu arada 2 metr və bu arada 2 metrdir. 4 dənə ağacımız var. Sonra nə edirik hörmətli müəllimlər? Dedik ki, ağac sayından bir çıxırıq, ara sayını tapırıq. 3 dənə aramız var. Hər aranın uzunluğu 2 metrdirsə, 3-ü də vurursunuz 2 metrə. Yolun uzunluğu nə qədər olur? 6 metr. Aydındır hörmətli müəllimlər? Kimin sualı var? Buyurun indi. Buyurun, sual var. Onda bunu yazın. Keçər növbəti qaydalarımız var, onlarla tanış edeyim sizi. Yazı qurtardı. Bəli, burada mən sadəcə şəkildən çəkdim, sxemlə ki, başa düşəsiniz. İndi sxem çəkməyə ehtiyac olmayacaq. Yəni, rahat bir şey, rahat bir dərsdir. Yazı bitirdirsə, keçək növbəti qaydamıza. Yazın. Ara sayı ilə məsafə düz mütənasibdir.
Ara sayının mesafe düz mütensiptir. Mesela, deyir ki, yol kenarında bastırılan düz mütensiptir, bəli. Mesela, deyir ki, yol kenarında bastırılan 3 tane ağacın arası 12 metre olarsa, 7 tane ağacın arası neçə metr olar? X. Amma hörmətli müəllimlər, biz nə dedik? Ara sayı ilə məsafə düz mütənasibdir. Amma bizə görürsünüz, ağac sayını verib. 3 ağac, 7 ağac. Ona görə biz bunları əvəz eləməliyik nə ilə? Ara sayıları ilə. 3 ağacın əvəzinə yazırıq 2 ara. Burada da 7 ağacın əvəzinə yazırıq 6 ara. Yəni çaşıb bunların arasında mütənasibliyi qurmayın. Ara sayı ilə məsafə arasında mütənasibliyi qurun. Aydındır? Hörmətli müəllimlər, aydındır? Üç tane ağacın arası, 3 tane ağacın arası 12 metre olarsa, 7 ağacın arası nə qədər olar? Və dedik ki, qaydada dedik, ara sayı ilə məsafə düz mütənasibdir. Baxın, ara sayı ilə məsafə. Burada görürsün, amma ağac sayını verib. Ağac sayını verdiyinə görə biz onu ara ilə əvəz edirik. Biz demişdik axı, 3 dənə ağacın 2 dənə arası var, 7 ağacın 6 arası var. Yəni, ağac sayından bir çıxıb ara sayını tapırıq. Və ondan sonra tənasibimizi qururuq. Və burada neyə edəcəyik, hörməti məmləbə? Çarpaz vururuq. 2-ni vurursunuz x-a, 6-ni da vurursunuz 12. Və yaxud da şifayı da tapa bilərsiniz. 2 dənə ara 12 metrdirsə, deməli 1 ara nə qədər olacaq? 1 ara olacaq 6 metr. Onda 6 ara nə qədər olacaq? 6 vuraq 6, 36. Və yaxud da çətinlik çəkirsinizsə, çarpaz vurursunuz. 2-ni x-a vurursunuz, 6-ni 12-yə vurursunuz. Burada nə alınır? 2 qız bərabərdir 72-yə, x-də bərabərdir 36-yə. Və səlam. Cavabımız oldu 36 metr. Deməli, 7 dənə ağacın da arası 36 metr imiş. Aydın oldu. Buyurun. Hörmətli müəllimlər, buyurun. Kimin sualı var? Başa düşdünüz? Rəngiz müəllimə, Xalidə müəllimə, Rəfa müəllimə, siz necə? Hənifə müəllimə, nə çətinliyiniz var? İndi hörmətli müəllimlə, keçək növbəti qaydamıza. Yazın. Yol kənarında bastırılmış ağaclar, yol kənarında bastırılmış ağaclar və yaxud da ki, dirəklər, fərqi yoxdur. Sıra nömrəsi ilə nömrələnibsə, sıra nömrəsi ilə nömrələnibsə, bu nömrələr bir-birindən çıxılır və ara sayı tapılır. Və salam. Bir də deyirəm, yol kənarında bastırılmış ağaclar və yaxud da ki, dirəklər sırayla nömrələnibsə, bu nömrələr bir-birindən çıxılır və ara sayı tapılır. Məsələn, deyir ki, hörməti məmlər, yol kənarında bastırılmış 3-cü ilə 7-ci ağacın arası, məsələn, deyir ki, 12 metrdir. Bəs soruşur, 2-ci ağacla 10-cu ağacın arası neçə metr olar? Yazaq x metr. Əvvəlcə nə edirik? Bunların ara sayını tapırıq. Nə edirik? 7-dən 3 çıxırıq. Yazırıq. 4 ara 12 metr. Sonra burada nə edirik? 10-dan da 2 çıxırsınız. Yazırsınız 8 ara x metr.
Vəssalam. Buradan da x-i tapırsınız və çarpaz vurursunuz. 4-ü vurursunuz x-a. 8-də vurursunuz 12-yə. Buradan alınır 4x bərabərdir 96. X də bərabərdir 96-nı bölürsüz 4-ə. Elir 24 metr. Vəssalam. Aydın oldu əlməti məlumlər. Çətin bir şey yoxdur ki. Dərsimizin birinci səsin video izahı bu qədər.